Azərbaycan Respublikasının İordaniya Haşimilər Krallığındakı səfirliyində Xocalı soyqırımının 23-cü il dönümünə həsr edilmiş matəm tədbiri keçirilib. Tədbiri açan səfir Sabir Ağabəyev qonaqları salamladıqdan sonra Xocalı soyqırımı zamanı qətlə yetirilmiş azərbaycanlıların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra səfir Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tarixindən danışaraq, erməni təcavüzü nəticəsində torpaqlarımızın 20%-nin işğal edildiyini və bununla da 1 milyondan artıq insanın öz yurdundan didərgin düşdüyünü auditoriyanın diqqətinə çatdırmış, Xocalıda dinc əhaliyə qarşı törədilmiş vəhşilikdən bəhs edərək, onların amansızcasına qətlinin bütün bəşəriyyətə qarşı cinayət olduğunu xüsusilə vurğulamışdır. Tədbirdə çıxış edən İordaniya Senatındakı İordaniya-Azərbaycan Qardaşlıq Cəmiyyətinin sədri Senat Mirvan Hammud, İordaniya-Azərbaycan Dostluq Cəmiyyətinin idarə heyətinin üzvü Saleh Rüşeydat və digər çıxış edənlər Xocalı soyqırımını Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ərzində törədilmiş cinayətlərin ən dəhşətlisi olduğunu bildirmişlər. Sevda Cəfərova, Asiya Hacızadə, Hümmət Məmmədov, Azərtac, Əmman.